bağlantımız olmalıdır. Ən az yoluxma müşahidə olunan ölkələrdən birindən danışacağıq. Norveçdən indiyə qədər ölkədə 8000-dən yuxarı yoluxma qeydə alınıb, 250 ölüm faktı olub. Ətraflı Norveçdə yaşayan soydaşımız Yeganə Abbasova məlumat verəcək. Yeganə xanım Skype bağlantısında olmalıdır. Salam, xoş gördük sizi Yeganə xanım. Salam Yequt xanım, təşəkkür edirəm. Bəli, hazırda Norveçdə adi həyat axınına da qaydı. Norveç hökuməti mart ayın 13-dən karantin elan etdi. Bütün məktəblər, uşaq bağçaları, ictimai yerlər və sərhədlər bağlandı. Bütün dövlət xaricdə olan bütün vətəndaşlarını təxliyə etdi. Karantin may ayının ortalarına qədər davam etdi. Tədricən ölkənin normal axınına davam etdi. Bugünə qədər isə ümumilikdə 8287 nəfər virus aşkar edilib. Onlardan 8128 nəfər isə sağalıb. 491 nəfər isə müalicə ev şəraitində davam edir. 18 nəfər isə xəstəxanaya yerləşdirilib. 2 nəfər isə vəziyyəti ağır olaraq qalır. 250 nəfər isə dünyasını dəyişib, yəni virusun qurbanı olublar. Bəli, ölkədə artıq adi normal həyata axınına dönüb, amma əvvəlcədən müəyyən edilən bəzi korona qaydalarına indiyə qədər də qüvvədədir. İnsanlar əllə görüşmürlər, bir-birlərinə bir metrədən yaxın durmurlar, əllərini tez-tez spiritlə və sabunla yuyurlar. Karantin mayın ortalarına qədər davam etsə də, keçən həftə isə həm də ölkə sərhədlərini pandemiyadan xilas olunan ölkələrə açıldı. Amma Avropa ölkələrində Albaniya, qonşu, İsveçrə və Azərbaycan gediş-gəliş qadağası saxlanılır. Bəli. Norveçdə təxminən 3000 nəfərə yaxın azərbaycanlı yaşayır və onların əksəriyyəti Cənubi Azərbaycanlılardır, yəni İranlılardır. Onlarda da bir neçəsi virusa yoluxmuşlar və şükürlər olsun ki, sağalıblar. Təşəkkür edirik Yeganə xanım, ətraflı məlumata görə özünüzü qoruyun, minnətdarıq. Təşəkkür edirik. Bəli, elə Norveçdə bütün ölkələr kimi müəyyən addımlar atsa da hələ də məhdudiyyətləri tətbiq edir. Hətta sərhədlərin açılması məsələsində də bu məqamlara xüsusi diqqət edir. Doktor, mən bir məqamı soruşmaq istəyirəm. Bayaq biz Norveçdə yoluxma sayının az olmasını siz də izah etdiniz. Yeganə xanım da qeyd etdi ki, kifayət qədər belə deyək, qaydalara riayət olunur, əllə görüşülmür, ümumiyyətlə bir məkana toplanmaq yoxdur. Bu qaydalar ciddi şəkildə qorunur.